Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Rusiyalı aktrisa Yevgeniya Brik 41 yaşında vəfat edib. Bu barədə onun əri rejissor Valeri Todorovskiyə yaxın mənbə bildirib detalları bilmirik. Ailə ölüm faktını təsdiqləyib. Los Angeles'də müalicə olunurdu. Valeri daim onun yanında oldu. Amma koronavirus deyildi. Brik Stilyagi Otepil seriallarında Geograf Globus Profil filmindəki rollarına görə populyarlıq kazanıb oxu.